İsrail ordusu Hizbullah'ın yeni lideri hesab edilən Haşim Səfiyəddinin öldürüldüyünü təsdiqləyib. Ordunun yaydığı açıqlamada deyilir ki, Səfiyəddin və Hizbullah'ın kəşfiyyat qərargahının rəhbəri Hüseyn Əli Əl-Zeyma 3 həftə bundan əvvəl Beyrutə endirilmiş zərbələr nəticəsində öldürülüb. Ümumilikdə hava hücumu zamanı Hizbullah'ın 25 silahlısı öldürülüb. Ordunun mətbuat xidmətinin açıqlamasında deyilir ki, Hizbullah komandirlərinə qarşı zərbələr davam etdiriləcək. Bir oyna gari.